Elə bir təəssürat yaranıb ki, xalq öz işindədir, başa düşürsünüz. Məsələn, parlament öz işindədir. Və parlament xalqı dandırır, gözünüz ancaq bizi görür bizim maaş qalxanda. Gözünüz çıxsın sizin. Görürüm siz başa düşürsünüz belə. Bu parlament deyə başa düşürsünüz. Və xalq da deyir ki, hələ siz olmaz axı. Bu necə ola bilər? Bunlar bir-birinə nifrət edirlər. Orada yazılıb Milli Məclis. Doğru. Üstündə düzdür. Demək ki, hamının ümidi oradır. O onlar ben indi hələ jurnalistə elə deyirlər. Gözünüz ancaq biri görür. Görün indi o jurnalist olmayanda onlar bir-birinə kafedə fasilədə yemək yiyəndə, şey yiyəndə görün onlar xalqdan necə qeybət eləyirlər. Təsəvvür gətirirsiniz. Xalq da təbii ki evdə, mətbəxdə harasa onlardan qeybət eləyir. Bu yaxşı situasiya deyil. Bu çox pis situasiya. Ciddi bir əslində millətin vəkili olmalıdırlar onların. Vəkilini insan sevməlidir, deyilmi? Dərdini ona deməlidir, sərin ona deməlidir. Problemi həll etmək üçün ona müraciət etməlidir, amma bilir ki getsə də daşa dəyib qayıdacaq. Yəni təxminən ona bənzər divara dəyəcək, başı qayıdacaq. O cür bir vəziyyət yaranıb. Bunun özü də yaxşı. Jurnalistlər cavab vermirlər. Xalqın necə cavab verəcəklər? Osa deyəcəklər ki biz öz seçicilərimizlə görüşürük. Biz siz məndən nə qədər pul istəyiblər? Mən o qədər pul vermişəm ki get. O sənin şu pul verməyə deyir ki. Sən millət sən siyasi xadimsən, nə olur? Amma bir ben şimdi danışmaq. Bax bizə qiymətlər qalxır. Doğru. Düzdür. Bu parlamentdə bir ajotaj yaradığını görək. Orada deyəsən 8 müxalifət partiyası da var axı. Bəli. Deyəsən. Adı etibarilə. Mən necə müxalifət partiyaları var. Amma hər halda adları vardı orada, düzdür. Bir ajotaj, bir canlı efir yaradın, bir orada müzakirə görək. Niyə qalxıb? İstirahətə getdilər onlar. Bəy, onlar istirahət eləməyə gediblər. Ya istirahətin dedilər. Amma çox maraqlı. Onların da bir o. Hə, yəni onlar da qınamalı deyildi. Nə məndə qınamalı deyil. Bir də reallıq var. Seçici onun üzərinə demək reseptlə gəlir. Seçici onun üzərinə tutaq ki, həkim göstərişlərindən ya ki burada müalicə olunmalısan, nə bilim işıq pulundan gəlir, qaz pulundan gəlir. O da deyir cibimdə nəyim varsa onu verirəm, məcburam eləməyə, burdan düşürəm və s. Yəni danışıblar da hamısı verişlərdən sonra burada dəfələrlə oturub danışanda dərdlərini onlar danışırlar ki, bizim də vəziyyətimiz vəziyyət deyil. Maaşımız çatmır bəzən ona və s. Yəni vəziyyət elə həll olunmalıdır ki, demək seçici deputatın yanına reseptlə gəlməsin əlindəki. Bu necə həll ola bilər Sevinç xanım? Burada bu problem yenə də deyirəm, bu təkcə millət vəkilinin və xalqın ayrıca problemləri deyil. Bu, ümumi bizim mental qüsurlarımızdır. Biz deputatı belə başa düşürük, xalq olaraq. O, asfalt çəkməlidir. Doğru. Asfalt çəkən sonra deyəcək, sağ olsun. Sağ olsun filan kesməli. Və qəşəng bir asfalt çəkdi bura. Xalq özü elə başa düşür, çünki onu seçməyib deyənə. O özü elə başa düşür ki, bu bura lampıçka vurmalıdır. İşıq çəkməlidir deputat. Hansı ki, qətiyyən deputatı işlə məşğul olmalı deyil. Əvvəldən ki bu parlamentin bütün və doğrudan da bu tərəf bu xalq tərəfdən bu tərəfdən də yəni ki onları ora seçən bilmirəm təyin edən tərəfdən də təyinat tərəfdən də deyiblər ki o sən öz dairəndə cəmaata yardım elə. Yəni bax yaxşı işləməyin ondan ibarətdir ki baxın görün orada asfalt çəkilməyibsə görün kimisə damırsa səbəbsə kimisə görürsüz ki çox kasıbdır səbəbsə üçün dərman ola bilmirsə. Amma bu parlamentin işi deyil. Nə vaxta qədər ki o toplum anlamayacaq parlament nədir? Parle. Yəni danışmaq. Doğru. O binanın içindəkilərin işi danışmaqdır. Amma danışmaq da nəticə vermir axı. O da var. Danışsalar nəticə verir, danışırlar. Deputatın nüfuzu, danışanlar da var, deyir, danışır səsimiz. Azlar, o parlament danışmır. Onların içində 5-6 nəfəri, Vahid Əhmədov, adını çəkə bilər, amma 3-4 nəfər. 3-4 nəfər o rol oynamır. Azlıq da çox sayılır. Bəli, hava da yaratmır, rəng də yaratmır. O parlamentin işi danışmaqdır. Yəni xalqa tərəf deyənib bizi kimi danışmaq yox. O sən sizlə mənim işimdir. Onların bir-biri ilə danışması, onların bir-birinə demirəm savaş. Amma bəzən savaş da olur parlamentlərdə. Və bütün də problemləri orada danışaraq həll etməsi. Onlar heç bir problem həll etmirlər. Heç nədən danışmırlar. Mən heç vaxt orada ancaq bir kəlmə kimsə danışmaq istəyəndə prezidiumla ancaq onun sən bura danışmaq yeri deyil. Belə şey də işləmişdir. Düzdür, bəli. Bura siyasət yeri deyil. Danlanıblar yazıqlar. Ən absurd sözlər oradan işləmişdir. Hə, danıb uzaq başında şeyi söndürüblər. Mikrofonu söndürüblər. Mən yadımda bir də Zeynəb Xanlarova danışdı. Zeynəb Xanlarova indi Azərbaycanın tarix insanıdır da. Düzdür, tarixi deputatıdır, amma tarix insanıdır Zeynəb Xanlarovadır danışanda. O nəsə belə çox uğurla danışırdı. Orada mikrofon vardı, belə danışırdı və dedi ki, bilirsiniz orada dəniz kənarı. Bir mikrofon söndü bu sözü. Belə mikrofon ha vaxt kim istəsə heç demirlər söndür. Bu belə olmur. Parlament danışmaq üçün yaradı. Amma parlamentin özünün içindəki o problem var. O günah daha çox o toplumdadır. Bizdədir, bizdə. Yenə mi günah? Çünki onlar da bizdir. Bizdədir, bizdədir. Çünki ya, biz parlamentliyik ki etməmişik. Biz başa düşməliyik ki biz anlamalıyıq ki dünyada gedən siyasi proseslərin içində biz insanıq, biz varıq.